Allah'ın evi milyardlarcadır. Allah'ın evi canamazlar, yani namaz kılınan yerler Allah'ın evi sayılır. Ve Allah'ın mesela dinde, meçitlerde Allah'ın evi sayılır. Minlerce meçit vardır. Milyarlarca namaz kılınan yerler vardır. Ve ora hamısının sahibi Allah'tır. Ama əgər məscidlərin əlbəttə Allahın evidir. Oranın qoruması da bizimdir, bizim əlimizdədir. Canamazımız da, yəni öz şəxsi canamazımızın sahibi Allah'tır və oranı zişlənməsinə və yaxud da yanmasına, cırılmasına qarşı gəlmək üçün bizi müsəlmanları, yəni namaz qılan dindarları seçiblərdir. Mənim kimi yüzlərlə dindar namaz qılanlar da vardır. Onları seçibdir. Yəni namaz qılmaq çox yaxşı şeydir. Allahın ibadətində Allahın huzuruna çıxmaq yaxşı şeydir. Əməlləriniz təmiz olmasıdır. Səbir, bu dünyada səbir müminin ən gözəl silahıdır. Allah insana yazdığı talih heç vaxt pislik gətirməz. Dində Allah'ın 99 adı vardır. Ama Allah'ın 1001 adı vardır. Elə bir söz vardır, o da düzdür. Ama 99 adı Allah'ın üzləri kimi sayılır. Yəni o 1001 adın hamısı sığcam kimi, məsələn, Ər-Rəhman, Ər-Rahim, Əl-Muiz, Əl-Muzil, Əl-Qədir, Əl-Qadir, yəni Əl-Qabil, məsələn, Əl-Cabir, Əl-Səbir, Əl-Mütəzzim, Əl-Mütəssəqim kimi adlar. Bunlar Allah'ın 99 adı, yəni 1001 adın sığcam olaraq 99 ad sayılır. Allah'ın ibadətində olmaq, yəni çox yaxşı şeydir. Amma bu qədər dinin dərinliyinə getmək, çox da getmək lazım deyildir əlbəttə. Amma dində yəni oxumaq, yəni biraz yadda qalmaq, bu da çox böyük savabdır.